Kimyaterapiya zamanı saç tökülməsinin qarşısını alan dəbilqə icad edilib. Lili adlı yeni texnologiya xərçəng müalicəsi alanlar üçün Luminat şirkəti tərəfindən yaradılan dəbilqədir. Yanağa və çənə altına yastıqcıqlar vasitəsilə taxılan cihaz kimyaterapiya zamanı kimyəvi maddələrin saç follikullarına çatmasının qarşısını alır. Şirkətin məlumatına görə ilk sınaq mərhələsində kimyaterapiya müalicəsi alan pasientlərin 75%-ində saç tökülməsinin qarşısı alınıb. Bu ilin noyabrında isə Amerika Birləşmiş Ştatlarında 85 xəstə üzərində digər sınaqlar keçiriləcək. Qeyd edək ki, kimyaterapiyanın bu yan təsirinin qarşısını almağa kömək edəcək yeni məhsul tezliklə satışa çıxarılacaq.